uşağını ginekoloji ultrasəs müayinəsinə aparmaq ayıbdır. Bu fikir artıq keçmişdə qaldı. Lux International Hospitalın UZI həkimi Sevinç İsrafilova. Bugün mən sizə son zamanlar daha çox təsadüf etdiyim yumurtalı kisləri haqqında danışmaq istəyirəm. Yumurtalı kisləri bütün yaş kateqoriyalarında, həmçinin ana bətnində olan fetuslarda belə müəyyən olunur. Bu müayinə sidik hissəsi dolu vəziyyətdə üst abdominal aparılır. Bu müayinə zamanı biz ən çox yumurtalı kislərini müəyyən edirik. Yumurtalı kislərinin böyüməsi, onun partlamasına, bu daxili qanaxmaya, burulması isə yumurtalığın nekrozuna səbəb olur. Bunların hər iki halda bizi əməliyyat masasına aparır. Sizə tövsiyəm, gəlin qızlarınıza qarşı daha diqqətli olaq. Övladlarımızın qarın nahiyəsində ağrısı olan zaman onları ultrasəs müayinəsinə gətirək. Çünki vaxtında qoyulmuş düzgün diaqnoz sizin qızlarınızın gələcəkdə sağlam övlad sahibi olmağına zəmanət verir. Bizim devizimiz sizin sağlamlığınızdır.